Respublikaımızın hər yerində olduğu kimi Bərdədə də təhsil mühitində mühüm məsələlərdən biri müəllim və şagidlərin geyimi vahid formasıdır. Yeni tədris ilində bütün şagidlər vahid məktəbli formasında dərsə getdi. Bu təqdire layiqdir. Müəllimlər isə məktəbə fərqli geyimlərdə gəldilər. Bizim fikrimizdə müəllimlərin qeyri-düzgün geyim forması müəllimliyin ifuzuna, şagidlərin tərbiyəsinə, tədrisin keyfiyyətinə ciddi təsir göstərən əsas amillərdən biridir. Övladlarımızın təhsilinə, tərbiyəsinə etibar etdiyimiz şəxslərin açıq-saçıq geyimləri, həddən ziyadə taxtıqları, zinət əşyaları, istifadə etdikləri parlaq və şit boyalı bəzəklər, kosmetikalər bəzən bu müqəddəs peşə sahiblərinin olan inamının azalmasına gətirib çıxara bilər. Bu kimi hallardan narahatlıq hissi keçirən biz valideynlər indilər də düşünürük ki, belə vəziyyət övladlarımıza mənfi təsir edir. Təsir prosesi zamanı onların fikrini yayındırar. Bundan başqa şagidlər arasında həmin müəllimlər müzakirə obyektivinə çevrilər, bəziləri həmin müəllimə hətta üzlərini nümunə götürə bilərlər. Bu tipli məsələlər dərhal həll olunmalıdır. Vahid müəllim geyimi ictimaiyyət tərəfindən tez-tez müzakirəyə çıxarılan mövzudur. Buna əminik ki, bu islahatın da zamanı gələcək. Bu səbəbdən müəllimlərin vahid geyim formasına keçməsi mütləqdir. Estetik baxımdan da çox yaxşı olardı. Əvvəllər müəllimlərin örnək geyimi hələ da ağıllarda qalıb. Amma çox təəssüflər olsun ki, müəllimlər üçün vahid geyimin tətbiqi ilə bağlı hər hansı bir qərar yoxdur. Ancaq məktəb rəhbərliyi daxili qərar hesabına bu kimi qərarlar qəbul edə bilməzmi? Bəs görəsə müəllimlərin vahid geyimin tətbiqi üçün nə səplanlaşdırılarmı?